Salam, Riyalın TV efirdədir. İşğaldan azad olunmuş ərazilərdə bərpa işlərinə start verilir və heç şübhəsiz ki, bu işlərdə ölkəmizin bütün sahələrinin üzərinə bir məsuliyyət düşür və bu sahələrdən də ən başlıcası əslində elə mədəniyyətdir. Biz post-konflikt dövründə işğaldan azad edilmiş torpaqlarda Azərbaycan filmlərinin çəkilməsini necə həyata keçirməliyik? Bax, bu söhbətləri biz Azərbaycanın əməkdar incisənət xadimi, kinorejissor Elxan Cəfərovla edəcəyik. Elxan müəllim, vaxtınız xeyir. Vaxtınız xeyir. Elxan müəllim, bu təsvirlər, yəni erməni vandalizminə məruz qalmış məkanlarımız, dağıdılmış ərazilər gözlərimizin önündədir. Hazır, belə deyək ki, natura çəkilişləri üçün əlverişli bir məkandır. Necə bilirsiniz, nə qədər ki, bərpa tam başlanmayıb. Biz indidən həmin ərazilərdə film çəkilişlərinə başlamalıyıq mı? Tələsməliyik mi? Və konsepsiyanı necə qurmalıyıq Qarabağın işğaldan azad edilməsindən sonra? Birincisi, qeyd eləmək istəyirəm ki, mən elə gəlir ki, tələsməyə ehtiyacı yoxdur. Tələsməyə ehtiyacı yoxdur, çünki xarabalıq saray deyil ki, onu qurmaq çətin olsun. Xarabalıq kino üçün qurmaq problem deyil öz-özlüyündə. Bir də texniki olaraq, əlbəttə bugün müharibədən təzə, necə deyirlər, müharibə şəraitində olan ərazilərdə çəkilişlər texniki olaraq biraz. Yəni bu nəzəri cəhətdən mümkündür, amma texniki olaraq minalanmış ərazilərdə. Çünki kino istehsalı belədir ki, geniş bir ərazini əhatə eləyir, yəni sırf gördüyümüz kameranın qarşısında yox, əhatələr də var, bu. Amma əlbəttə ki, bu bizim tariximizin böyük bir hissəsidir. Yəni, müstəqil Azərbaycanın müstəqil olduğumuz dövrdən sonra ən böyük müddət məhz bu vandalizmi məruz qalmış ərazilərdə biz, necə deyərlər, artıq sahib çıxmışıq. Onlar faktiki nəzəri cəhətdən bizim ərazilərimiz idi, amma faktiki bizim ərazilər deyil idi və bizim, necə deyərlər, ixtiyarımızda da deyil idi. Bugün şükür Allah, çox tarixi bir hadisə baş verib. Yəni, ki, bax, belə bir gözəl bir hadisə ilə biz üzləşmişik bir Azərbaycanlı olaraq. Niyə? Çətinlik nədən ibarətdir? Çətinlik ondan ibarətdir ki, təsəvvür edin ki, 28 il, 29 ilə yaxın, 30 ilə yaxın biz hamımız bir yaradıcı qrup olaraq, bir mədəniyyət işçiləri olaraq müəyyən mənada itmiş Qarabağ haqqında və ora qayıdacağımız haqqında əsas mesajlarımız bu idi. Sizin filminizdə də o, dolu filmin sonunda da o böyük mesaj var, amma gedir. Bəli, Qarabağ, bəli. Bu gedir. Əsas ilkin mesajıydı. Ki, biz Qarabağa qayıdacaq və Qarabağ Azərbaycan torpaqlarıdır. Bugünləri bu artıq danılmaz bir faktdır. Bugün heç kimlə mübahisə eləməyə ehtiyac da yoxdur və bütün dünya artıq bu hadisəni bir fakt kimi qəbul edib. Deməli, bu siyasətdə de jure de facto anlamlarında artıq de jure deyil, bu de facto bizim ərazilərdir və orada görüləcək işlər əlbəttə ki, bəli, çox qısa bir müddətdə düşünürüm, yəni yaxın 3-5, bəlkə də daha az bir müddət ərzində artıq hansısa bir ərazilərin bərpa olduğunu görəcəyik. Bu bir qədər ağrılı bir mövzudur, əslinə qalsa və ağrılı mövzudur o təkcə ona görə yox ki, bizim mədəniyyətimiz və mədəniyyət abidələrimiz bax belə vandalizmə məruz qalıb. Həm də eyni zamanda bizim mədəniyyətə və yaxud tarixə edilmiş baskı, həm də xalqın mənəviyyatına olunmuş baskıdır. Biz ilk növbədə o mənəviyyatımıza olan 30 illik baskıdan ilk növbədə azad olmalıyıq. Düşüncədə biz ilk növbədə o əraziləri artıq, necə deyim sizə, o əraziləri
mübahisəli ərazi kimi deyil, sırf öz ərazimiz kimi. Mənən, bəli, bizim hamımızın bilirdik ki, Qarabağ bizimdir, amma faktiki olaraq bu anlama biraz öyrəşməliyik. Biraz daha analitik yanaşmaq lazımdır. Çünki tələskənlik, bilirsiniz, incəsənətdə belə bir şeylər var da, belə bir anlam var. Əgər tələsib hansısa bir faktı sadəcə önə çəkmək istəyirsənsə, bu ideyanın özü qısa bir müddətə köhnəlir. Amma bu məsələyə biraz dərin yaxınlaşdıqda, yəni bugünləri Qarabağ müharibəsində baş verən hadisələr, qəhrəmanlıqlar, şəhidlərimizin, Allah onların hamısına rəhmət eləsin. Mən birinci Qarabağ müharibəsində şahid olmuşam, yəni onu yaşamışıq biz hamımız və bu günləri mən 50-dən çox yaşım var və mən o gənc oğlanlara baxanda qürur duyuram, çünki mən anlayıram ki, mənim 53 yaşında deyək ki, daxilən artıq bəlkə də çəkindiyim müharibə anlamı, artıq qalibiyyət anlamı, müəyyən bir mənada gəncliyin həmin o qalibiyyət anlamından fərqlidir. Mən yaşlıyam, mən bunu belə qəbul eləmişəm ki, artıq bəli, dünyadır, siyasətdir. Biz də nə Amerika Birləşmiş Ştatlarıyıq, nə Rusiya ərazisiyik, nə böyük bir dövlətlər sırasında deyilik, amma özümüzün müstəsna yerimiz var, ərazimiz var, sırf özəl mədəniyyətimiz və özəl dünyaya mesajlarımız var. Bu çox qürur verici faktdır, amma vandalizmi Qarabağ müharibəsi haqqında daha çox mən düşünərdim ki, filmlər çəkilməsi daha doğru olardı. Çünki vandalizm belə bir anlamda ki, bilirsiniz, o, hər hansı bir müharibənin mütləq nəticələrindən biridir. Yəni, mən deməzdim ki, bu bəraət qazandırır əks tərəfə. Xeyr. Mən məsəl üçün çox fəxr edirəm ki, bu günləri biz Azərbaycan mədəniyyətinin, yəni Azərbaycan xalqının olan sırf mədəni irsinə aid bir fakt var bizim şəhərin mərkəzimizdə. Erməni kilsəsi var və hətta müəyyən bir mənada bərpa olunmuş formadadır. Yəni, biz heç bir vandalizmə məruz, yəni vandalizmə məruz qalmadı o ərazi və amma bu bizim bir xalq olaraq, mədəniyyət olaraq, bir toplum olaraq daha böyük üstünlüyümüzdür. Mən düşünürəm ki, Qarabağ mövzusunun özü hələ illərlə, bəlkə də 10 illərlə Azərbaycan mədəniyyətində özünün müstəsna yeri olacaq. Çünki hər hansı bir hadisə haqqında, hər hansı bir problem haqqında danışdıqda, onun psixoloji məqamları, kino nədir? Psixoloji anlayış verməkdir. Bəli. Yəni, hadisəyə emosional, psixoloji bir təhlil verməkdir. Bu təhlildə müharibə mövzusu çox vacib mövzudur. Və bu müharibənin bizim gəncliyin düşüncəsində ki, baş vermiş transformasiyaların səbəbi kimi, yaşlı nəslimizin, orta nəslin mənim kimi, bax, bu transformasiyalar çox vacibdir və önəmli müharibənin özü deyil, müharibədən çıxarılan nəticələrdir. Və mədəniyyət də məhz bununla məşğul olmalıdır. Müharibədən və bu qarşı durmadan çıxarılmış nəticələr. Həm mənəvi nəticələr. Yaxan əlim, sizin həm dolu, həm yarımçıq xatirələr, ondan əvvəl bir qısa bir filminiz vardı Qarabağla bağlı, səhv eləmirəmsə. Qarabağdır Azərbaycan. Bəli, Qarabağdır Azərbaycan. O doluya qədər çəkilmişdir. Bəli. Qarabağ hadisələri ilə bağlı kifayət qədər hərbi mövzuda təcrübəniz var. Və necə bilirsiniz, yeni filmlər çəkilməyə başlayanda həmin o filmlər mövzu baxımından nə dərəcədə tutaq ki, ümumilikdə bu müddətə qədər, 27 sentyabra qədər çəkilən Azərbaycan filmlərinə özümüz özümüzə bir rəqib olacaq kifayət qədər. Yəni, mövzu baxımından ideya. Çünki artıq biz başqa bir ölkədəyik. Bəli. 27 sentyabrdan sonra, daha doğrusu qələbəyə qələbədən sonra biz artıq başqa bir ölkədəyik. Bəli. Necə bilirsiniz, həmin o filmlərin
mövcudluğu ve yeni filmlerin çekilmesi. Ne derecede bunlar artık Terezi'nin gözünde uzlaşacaklar? Düşünürüm ki, bax, vaxt keçəcək tarix müddətində. Yəni, bu günlər bizim dediyimiz 30 il bir insan taleyində böyük bir müddətdir. Bir hətta nəslin taleyində böyük bir müddətdir. Amma astral nöqtəyi nəzərdən, böyük Azərbaycan tarixi nöqtəyi nəzərindən o qədər də böyük bir vaxt deyil. Və düşünürüm ki, gələcəkdə bizim filmlər, ümumiyyətlə mədəniyyətimiz ümumiyyətlə bu torpaqların itirilib qaytarılması barəsində ümum bir fikir, ümum bir anlama gələcəyik və bu filmlər mövzu olaraq və pozisiya olaraq, yəni istiqamət olaraq bir-birindən çox da fərqlənməyəcək. Bu vətənpərvərlik hissidir, yəni ilk növbədə. İnsanların ekstremal vəziyyətidir. Deyək ki, birinci Qarabağ müharibəsində döyüşən döyüşçünün keçirdiyi hisslər və bugün Azərbaycan, müstəqil Azərbaycan uğrunda döyüşən gənc əskərin düşüncələrində olan fərqlər. Bəli, o vaxtı biz çaşqın bir vəziyyətdə idik, yəni o vaxtı SSRİ dağılmışdı, müəyyən bir infrastruktur dağılmışdı, yəni hegemon bir infrastruktur dağılmışdı. Bizim babalarımızın da taleyi həmin o infrastrukturun içində baş vermişdi. Və biz çox çaşqın idik, biz tam dərk eləyə bilmirdik ki, biz necə ola bilər ki, biz neçə illərdir bir-birimizlə yaxınlıq edək, yəni bir dövlətin içində qalaq və birdən-birə yaxın qonşun sənlə müharibəyə başlasın və azğın bir müharibəyə başlasın. Bu bizim üçün çaşqınlıq yaradırdı. Amma bugünkü döyüşçünün əqidəsində, mən çox sevinirəm, bugünkü döyüşçünün əqidəsi tam formalaşmışdı. Bu günləri o artıq heç bir dağıdılmış infrastruktur nəticəsində yaranmış fikirlə getmir. O artıq əminliklə və qurulmuş dövlət adından irəliyə çıxır və bu, əlbəttə ki, insanın, yəni döyüşçü də ilk növbədə, bunu bütün döyüşçülər bilirlər, bütün insanlar bilirlər, əgər həqiqətin tam özün üçün təyin etmisənsə və anlamısansə onu son damlasına qədər, demək ki, sən qalib gələcəksən. Siz insan taliyini qeyd edirsiniz, yəni emosional təsir baxımından. Necə bilirsiniz? Məsələn, ola bilərmi ki, biz gələcəkdə son illərdə müəyyən qədər biz bu formatı gördük. Məsələn, almanax formatında filmlər eləyək Qarabağ haqqında. Qısa metrajlı filmlərdən tam metrajlı film, filmlərin tam metrajlı film ideyası ətrafında birləşməsi. Bəlkə bu bir çıxış yolu ola bilər ilkin mərhələdə. Mən bir söz deyim. Əsas, Kemal, bilirsən, məsələ burasındadır ki, mən bir dəfə qeyd eləmişdim. Əgər 27 sentyabra qədər bizim əsas mesajımız, əsas, yəni cəmiyyət olaraq mesajımız Qarabağa qaytarmaq edirsə, bu günləri artıq bu problem həll olunduğu anda biz eyni zamanda cəmiyyətin başqa inkişaf istiqamətlərinə də diqqət yetirməliyik. Yəni, mən həmişə deyərdim ki, mən həmişə deyirdim, hətta bu müharibədən öncəki illərdə də ki, Azərbaycan düşüncəsində Qarabağ problemi böyük bir yer tutur. Amma eyni zamanda başqa mövzulara da müraciət etmək lazımdır. Sosial mövzulara müraciət etmək lazımdır. Və mənə elə gəlir ki, o dövrdə əgər bu bir qədər müəyyən bir yanılışlıq da bəlkə yanlış bir fikir də ola bilərdisə, bu günlərə artıq bu təsdiqlənmiş fikirdir. Yəni, biz artıq cəmiyyət quruculuğu ilə, yəni Azərbaycan artıq Qarabağlı Azərbaycan, yəni bütöv ərazi bütövlüyü olan Azərbaycanın inkişafı, mənəvi inkişafı, sosial, iqtisadi və ən əsası da bu mədəni inkişafı haqqında düşünməliyik. Qarabağ bugünləri mövzusu, yəni tək mövzu olmamalıdır. Mən deməzdim ki, bundan əvvəl tək idi, amma çox idi. Yəni, biraz, necə deyim sizə, biraz bu qalibiyyatın bir alicənablığı var. Yəni, fikrinizə əlavə olaraq deyim ki, söhbət təkcə müharibə mövzusu yox, həm də
bərpa olunan, Qarabağın bərpa prosesinin çəkilməsi. Tamamilə doğrudur. Bərpa prosesi. Məsəl üçün, Sovetlər dövründə, indi Sovetlər haqqında danışırım. Nə üçün? Çünki ideoloji istiqamət olaraq bir maraqlı dadır. Məsəl üçün, Sovet dövründə bu Baykal-Amur magistralı tikilişi haqqında gənclərin ora tökülüşməsi, bax, Bənənçinə SSRİ gənclərinin yığışıb ora getməsi, oradakı münasibətlər, yəni çox idi, SSRİ-də belə filmlər çoxdur. Yəni, bu və yaxud digər formada dolayısıyla bəli Qarabağa mövzusuna aid ola bilər. Yəni, ora gedən tikinti işləri ilə məşğul olan insanların taliyyə haqqında. Çox çətin bir işdir. Bax, bu günləri orada bərpa işləri görmək fiziki olaraq çox çətin işdir. Yəni, da demirik ki, bu dəqiqə elə bir vəziyyətdəyik ki, müharibə təzə qutarıb, bu dəqiqə qan bıçaq üstündəyik ki, biz erməni bizi görəndə, biz erməni görəndə mütləq onu dəf etmək arzusunu hələ ki qalib gəlməmişik. Yə. Bax, orada minalar var. Mən misal üçün, müharibə qutarıb, amma minaya düşən insanlar var. O hərbiçilərimiz var və eyni zamanda mən məsəl üçün bilirdim ki, bizim mobil şəbəkələrdən birinin orada antenası qurulduqda onlar hücumə məruz qalıblar və həlak olanlar da vardı və bu öz-özlüyündə kün oldu. Bu post-konflikt dövrünün artıq materialları var. Bəli, post-konflikt dövrünün təkcə bərpa deyil, insanın özünün, yəni az bir bilirsiniz, bunlar hamısı Azərbaycanlı anlamının bir qədər formalaşmasına qulluq etməlidir. Yəni, biz bilməliyik ki, Azərbaycanlı kimdir? Mən deyirdim, Azərbaycanlı həmişə deməliyik ki, Azərbaycan, biz öz özəlliyimizi önə çəkməliyik. Məsəl üçün, mən bu günləri qəti o fikrin əleyhidarıyam, amma indi hamı bu arada danışır ki, Azərbaycan kinosunun, Azərbaycan mədəniyyətinin ilkin vəzifəsi Azərbaycan dəyərlərini dünyaya nümayiş etdirmək. Xeyr, mən qətiyyən elə düşünmürəm. Mədəniyyətin ilkin vəzifəsi öz xalqının, öz toplumun içində müəyyən bir nizam, intizam, bir mənəvi nizam, intizam yaratmaqdır. Və bu mənəvi nizam, intizam yarandıqdan sonra biz artıq dünyaya artıq yaratdığımız nizam haqqında nəyisə göstərə bilərik. Bəli, ayrı-ayrı, yəni demək istəməzdim ki, yəni bu günləri qoyaq dünya kinosunu qırağa və dünyaya heç bir şey təqdim etməyə, ancaq özümüzdə məşğul olur, elə deyil. Amma ilkin məqsəd kimi onu önündə qoymaq olmaz. Mənim üçün çox vacibdir ki, gələcəkdə qarşıda duran vəzifələr, məsəl üçün, mən sadə bir nümunə gətirim, mən Dolu filmindən qabaq, bu Qarabağdır Azərbaycan, 2009-cu ilə qədər mən elə gəlirdi ki, mən döyüş filmi çəkməyəcəm mi? Və yaxud mən ona hazır deyiləm, yəni döyüş biraz başqa şeydir. Amma Talib elə gətirdi ki, bu dəqiqə məni yalnız müharibə filmlərini rejissoru kimi tanıyırlar, yəni hər hansı bir müharibə mövzusu olan kimi də dərhal birinci ağla gələn rejissoradır kimi mənim adımı çəkirlər. Amma əslində qalsa bu daxili hissiyatımın, dünya görüşümün, yaradıcılığa münasibətimin əsas hissəsi deyil. Sevgidir əsas hissə, yaradıcılıq, quruculuq. Və mən çox istərdim ki, bax, bu post-müharibə dövründə biz o gəncliyimizin qəlbindəki bax, o acığa da qalib gələk. Çünki acıqlı gənclik gələcək qurmaq çox çətin olur. Bəli. Və bir sonda bir sual da verəcəm, Yaxan mən. Sizin özünüzün hansısa bir çətirçilərinizi deyək, hansısa bir cizgiləriniz var mı bu Qarabağla bağlı yeni bir layihə üçün? Var mı ağzınızdan keçən nələrsə? Əlbəttə ki, var. Əlbəttə belə düşüncələr ideya formalarında, hələ ki, cücərti formalarında onlar tam formalaşmamış şəkildədir. Fikirlər var. Amma mən çox istərdim ki, bax, bu günləri çox vacib bir məqamdır. Yəni, ki, biz ziyalı insanlara xalq dediyinə qulaq asır və
ərazilərində əsasən də o fikirlərin arxasınca getmək arzusu ilə dinləyir. Mən istəməzdim ki, bu günləri xalqın hirsli və acıqlı durumda olsun. Mən istəyərdim ki, biz özümüzü qalib kimi aparaq. Biz qalibik və Azərbaycan torpaqları bərpa olunub. Yaxın hanım, təşəkkür edirik dəyərli fikirləri tamaşaçılarımıza bölüşdüyünüz üçün. Çox sağ olun. Real intervyunun qonağı Azərbaycanın əməkdar incəsənət xadimi, kino rejissor Elxan Cəfərov idi. Salamat qalın.